Cənubi Qafqaz regionunda sabitlik üçün rəsmi Bakının davamlı səylərinin cavabı hələ də qeyri-konstruktiv addımlarda. Rəsmi İrəvanın bu addımlarının pərdə arxasında isə xarici havadarlarının, xüsusilə də Fransanın dayandığı artıq heç kəsdə şübhə doğurmur. Məhz bunun nəticəsidir ki, regional sülhə gedən yolda ATƏT-in fəaliyyətsiz Minsk qrupu üzərindən yeni ssenarilərin formalaşdırılacağı fikirləri aktuallaşıb. Təhlillər göstərir ki, rəsmi Paris Minsk qrupunu buraxmaması üçün hər cür vəclə İrəvanı manipulyasiya edir. Analitiklər yeni ssenari taktikasının ilk belə hal olmadığını bildirir. Biz artıq bunu görmüşdük. Keçən il 24-cü ilin dekabr ayında Maltada keçirilən nazirlər səviyyəsində görüşdə, ATƏT-in görüşündə. Yəni hətta Ermənistan elə bil ki, çəkilmişdi qırağa, amma Fransa və o vaxtki ABŞ Biden administrasiyası zamanı onlar Minsk qrupunun buraxılmasına aleyhinə çıxmışdılar. Yəni belə bir ssenari biz təsəvvür edə bilərik. Beləliklə Minsk qrupu orada deməli öz fəaliyyətini davam etdirməsi də, amma kağızda bu struktur qalacaq. Bu oyunlar biz istisna edə bilmərik. Analitiklər bildirirlər ki, əslində rəsmi İrəvanın hər cür vəclə ləngitməyə çalışdığı bu proses düşünüləndən daha çox reallığa yaxındır. Buna səbəbsə konstitusiya dəyişikliyinin referendum yolu ilə keçirilməli olduğunu nəzərə alsaq, daha çox zaman tələb etməsi və ictimai rəyin müəyyənləşdirilməsidir. Ancaq ATƏT-in Minsk qrupunun buraxılmaması üçün hazırda regionda tutarlı bir arqument mövcud deyil. Bu fikri rəhbər tutan mütəxəssislər rəsmi İrəvanın əslində havadarlarının tapşırıqlarına görə rəsmi Bakı ilə sülhə gecikdiyini dilə gətirir. Aydındır ki, hazırda Fransa Cənubi Qafqazda öz maraqlarını implementasiya etmək istəyir. Ermənistan vasitəsilə regiona nüfuz edir. Ermənistanı silahlandırır və revanşist qüvvələri ayağa qaldırır və ATƏT Minsk qrupu ilə bağlı məsələ burada müzakirə olunacaqsa, şübhəsiz ki, Fransa tərəfi buna qarşı çıxacaqdır və bütün müraciətlər fiaskoya uğraya bilər. Amma bu cəhdi həyata keçirmək də önəmlidir. Yəni Fransanın mövqeyi bir qədər yumşala da bilər, sülh istiqamətində fikri oyana bilər. Yəni bunun üçün bu prosesi həmən nöqtəyə qədər aparmaq lazımdır. Ekspertlərin qənaətincə İrəvan rəhbərliyinin sülh gündəliyi ilə bağlı prosesləri rəsmi Parislə əlaqələndirməsi qəbul edilməzdi. Bu sülhdən yayınmaq cəhdləri kimi qiymətləndirilir. Odur ki, mütəmadi olaraq Ermənistanda sülh sazişini imzalamağa hazır olduqları fikrini səsləndirmələri, ancaq bunun fonunda Bakının şərtlərinə əməl etməmələri ictimai rəyi manipulyasiya etməyə və Azərbaycanla bağlı neqativ fikir formalaşdırmağa hesablanıb. Zeynəb Mirzəyeva, İsa Məmmədov, Real.